Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Prodüser Tarix Əliyev sosial media hesabından yeni paylaşım edib. Düşünürəm ki, Şuşa hər birimizin şahdamarıdır. Cənab prezidentimiz çıxışında vurğulayıb ki, Şuşa xalqındır, məmurların yox. Məncə orada toy etmək hüququnu qazanmış. İlk öncə Usuldurm qayaları qəhrəmancasına fəth edib, düşmənin anasını ağladan mərt şəhidlərimizin ailələrinin üzvlərinə qazilərimiz və əskərlərimizə şamil olunmalıdır. Belə baxanda mənim də arzum var. Ad günümü şühada qeyd etmək istəyirəm. Dostlar, ötən gün Qarağəhə dönüş ictimai birliyinin rəhbəri, millət vəkilimiz Tural bə belə bir açıqlama verib ki, çidür düzündə toy eləmək istəyən gənclər bizə müraciət etəsin. Ərəbə Tural bə buradan sualım budur ki, sizin nizamnamanızda toy təşkilatçılığı da var. Yəni bir təşkilat olaraq ə, bunu fərlərləmsiz və hansı əsasən, hansı siyahını topluyursunuz? Və düşünürəm ki, ora ə, siz və sizin timsalınızda olan 124 millət vəkili, yəni sizinlə bir yerdə 125 millət vəkili öz mə larının heç olmasa 300 manat ayıraraq ikinci Vətən müharibəsindən olan qazilərimiz var ki, onlar toy eləmiyiblər, amma nigahları bağlanıb. Onların siyasını toplayardınız, bir 10-20 nəfərin və Qarabağdakı Çıdır düzündə onların toyunu təşkil edərdiniz və bu məncə çox məqsədə uyğun olardı və həm orada olan qazilərimizin, həm də qanları bahasına torpaqlarımızı alan şəhidlərimizin ruhu şad olarardı ki, onlarla çiyin-çiyinə döyüşən əskərlərimizin Çıdır düzündə toyu oldu. Yoxsa gənclər